Bərdə rayonunun mərkəzində yerləşən və 10 ildir ki sökülən mədəniyyət sarayı hələ də bərpa edilmir. Məsələ burasındadır ki, bura Azərbaycanın 3-cü ən böyük mədəniyyət evlərindən biri olub. 2013-cü ildə söküntüsü aparılan mədəniyyət sarayının illərdir ki bəxti qara gətirib. Bu səbəbdən də mədəniyyət sarayının işçiləri 10 ildir ki sözün əsl mənasında didərgin həyatı yaşayırlar. Saray söküldükdən buranın işçiləri şəraitsiz, mədəniyyət sarayına uyğun olmayan köhnə və qəzalı bir binada fəaliyyət göstərir. Mədəniyyət ocağının işçiləri illərdir ki çətinlik çəkir desək yanılmarıq. Mədəniyyət sarayının uyğun olmayan bina yerləşən mədəniyyət işçiləri tədbir keçirməkdə, qonaqlara qarşılanmaqda sözün əsl mənasında əzab əziyyət çəkirlər. İşçiləri oturmağa belə yer tapmırlar. Böyük tədbirlərin keçirilməsi üçün yer olmadığından mədəniyyət ocağı bu günə qədər eybəcər görünsə də tədbirləri, sərgiləri açıq havada və digər mədəniyyət ocaqlarında keçirməli olurlar. Bu da mədəniyyətimizə, nə də Bərdəmizə yaraşır. Axı Bərdənin mədəniyyət sarayı vaxtilə Sovetlər dövründə respublika əhəmiyyətli kütləvi tədbirlərin keçirildiyi məkan olub. Bir sözlə, sökülən mədəniyyət sarayı 1200 yerlik tutumu var idi və öz təşəmmüli ilə seçilirdi. 30 nəfər işçisi olan mədəniyyət sarayı indi dövrünün ən azınacaqlı günlərini yaşayır. Vaxtı ilə sarayın əzəmətli görünüşü burada çalışan işçilərin fədakarlığından hər kəs xəbərdar idi. İndi isə bir küncdə qısılıb qalan işçilər böyük səbirsizliklə yeni mədəniyyət sarayının tikilib istifadəyə verilməsini gözləyirlər. Bərdə TV olaraq məsələ ilə bağlı qarşı tərəfin mövqeyini də dinləyib ictimailəşdirməyə hazırıq.